Arzu Betere yönünde kasık ısırı sahibi Sivil İfzam Ettin Kemal olarak. Şehidimizin kardeşi. Evet, yani şehit kardeşim. Her kesten artık derecesinde xaç edirəm ki, kanalımıza dəstək olmaq için kanalımıza abone olsun ve videolarımızı beğensin. İnşallah her kəs de kanalımıza abone olar ve videolarımızı beğenir. Hüseynova Roza Kemal kızı. 1978-ci il avqust ayının 29-unda Ağcabədi rayonu Hindaş kəndində anadan olub. 1985-ci il sentyabr ayının 1-də Hindaş kənd tam orta məktəbə gedib. Roza kiçik yaşlarında tibb bacısı olmaq istəyirdi. O uşaqlıq xəyallarının ardınca getmək üçün daimi diqqətlə dərslərini oxuyur və müəllimlərin ona tapşırdığı tapşırıqları sevə-sevə yerinə yetirirdi. 1994-cü il aprel ayının 23-də Bədnam ermənilərin torpaqlarımıza təcavüzü nəticəsində başlayan Dağlıq Qarabağ müharibəsi zamanı Hindaş kəndinə atılan top mərmisi Rozanın uşaqlıq xəyallarına son qoyub. Rozanın əmsi Hüseynov İskəndərin yanına düşən mərminin onun əmsinin şəhid etməsi xəbəri zamanı Roza qasaraq əmsinin həyətinə gedərək növbəti mərminin onun həyatına son qoyacağını onun ağlına gəlməz idi. Beləliklə, düşmənin mərmisi Rozanın həm uşaqlıq xəyallarına, həm də həyatına son verir. Və növbəti şəhidimiz haqqında məlumat vermək istəyirəm və onu bildirmək istəyirəm ki, Hüseynovlar ailəsində 3 şəhid oldu. Ermənilərin təcavüzü nəticəsində. Ağcabədi rayonu Hindaş kəs sakini Hüseynov Hüseyin Rəhimoğlu ermənilərin vətən torpaqlarımıza təcavüzü zamanı 1992-ci ildə könüllü olaraq vətənimizin müdafiəsinə qatılıb. Şuşa, Ağdam rayonları uğrunda gedən döyüşlərdə böyük süzayət göstərərək döyüşüb. Hüseyin 1993-cü il iyul ayının 14-də Ağdam rayonu uğrunda gedən döyüşlərdə qəhrəmancasına döyüşüb və ağır yaralanır. Həmin ayın 16-sında şəhadətə ucalır. Allah cəmi şəhidlərimizə rəhmət eləsin. Allah cəmi qazilərimizə şəfa versin. Hər kəsdən artıq dərəcəsində xahiş edirəm ki, kanalımıza abunə olsun və videolarımızı bəyənsin. Adının çəkilməsini istəməyən qardaşımız bizə maddi cəhətdə dəstək oldu. Bacımızın üstündə bu bayrağı dalğalandırdıq. Hər kəsdən də yenə xahiş edirəm ki, bizə maddi cəhətdə dəstək olsun. Bizim digər şəhidlərimiz var. Onların üstündə biz bayraq dalğalandırmaq istəyirik. İnşallah mən də inanıram ki, hər kəs mənə maddi cəhətdə dəstək olar. Sağ olun qardaşlar. Allah canınızı sağ eləsin. Haqqınızı halal eləyin. Allah olsun. Allah sənin də canını sağ eləsin. Çox sağ olun. Siz də əziyyət çəkirsiniz. Şükürlərimiz. Sağ ol. Borcumuz. İnşallah Allahın köməkliyinə bir şəxsi fikrim var ki, Hindaş qəbir sandığında şəhidlərimizin üstünə bayraq dalğalandıraq. İnşallah. Yəni qəbir sandığına girəndə şəhidlərimiz tanınmır. Bu çoxdan olunmalı idi belə bir şey. Razı olsun sizdən ki, siz də əziyyət çəkib bu layihəni işə salıb bütün şəhidlərimizi qəbirxanlığa girəndə hər kəs sanır ki, bayraq var üstündə, bilinir ki, şəhid olub. Allah razı olsun, sizdən əziyyət çəkirsiniz. Çox insanlara kömək edirsiniz. Ehtiyac olan insanlara biz YouTube-da baxırıq. Ehtiyac olan insanlara kömək edirsiniz. Ailələrinə ərzaq təmin edirsiniz. Biz çox insanlar sizə kömək edir. Sağ Allah razı olsun. Sizə. Çox sağ olun. Kömək dəstək duranların sizi inanmadın. Sənin iştirakı ilə hamısı kömək edirlər, yardım əl uzadırlar. Allah eləyənlərə də, eləməyənlərə də can sağlığı versin. Bu bayrağı təşkil edən qardaşımızın adının çəkilməsini istəmədi. Ona görə də qardaşımızın adını çəkmirik. Allah razı olsun.